69.800 manata Ramanı Gülçülüyü tam mərkəzi bir yerdə. Avtobusla məsafəsi cəmi 40 metr. 2 sotda, 3 otaqlı, 7 daş kürsülü, qaz, su, işıq problemi qətiyyən yoxdur. Və suyu gördünüz ki, biraz əvvəl açdım, yoxladım və çox təzyiqli, hətta gidofonsuz istifadə olunur, fikirləşin. Həmçinin zirzəmi hissəsində keçidimiz mövcuddur. Evin arxa hissəsinə, yan hissəsinə keçid eləmək mümkündür. Paket dam örtüyü, mətbəx və qonaq otağı şəbəkə pəncərədir, dairəvi cütdaş, beton kəmər və yerləşmə sxemi isə, daha doğrusu yeri isə hörmətli izləyicilər, çox ideal bir yerdədir. Çıxdın 30 metr sonra avtobus keçir. Birbaşa Köroğluya, Vasma işləyən avtobuslarda və həmçinin bütün marketlərə hər birinə yaxın bir məsafədəsiniz. Evimiz dəhliz sistemlidir. Daxil olarkən sağda mətbəx, solda qonaq otağı, ən axırda bir yataq otağı və görürsünüz ki, divarda belə bir fiqurda düzəldilib. Dairəvi cütdaş və bütün kombi xətləri çəkilib. Qiymətimiz 59, üzr istəyirəm, 69.800 manat. Nə evimizin, nə də ki həyətyanı sahənin heç bir xərcə ehtiyacı yoxdur. Bir tək ev sahibi ilə halallaşırsınız, əşyalarınızı yığırsınız, hörmətli izləyicilər, sonra da gəlib yaşayırsınız. Allah həm alana, həm satana xeyir eləsin və evdə ən xoşladığım bu oldu ki, mətbəx olduqca genişdir. Yəni rahat şəkildə mətbəx mebelini yığdırandan sonra yeriniz qalır, həmçinin stol stulu yığsazdır. Bu isə qonaq otağı. Əslində qonaq otağını qəşəng eləmək lazım deyil ki, gələn qonaq tez getsin. Baxın, hörmətli izləyicilər. Bir daha qeyd edirəm, ev yerləşir Ramanın Gülçülükdə. 2 sotda, 3 otaqlı evinlə, həyətinlə, təmirlə bağlı heç nə ehtiyacı yoxdur. Paket dam örtüyüdür, qazlı su işığı hər biri qaydasında tam mərkəzi bir yerdə yerləşir. Qiymətimiz isə 69.800 manat stat qiymətdir. Və real alıcılarla da ev sahibi tərəfindən real danışıq olacaq. Allah həm alana, həm satana xeyir eləsin. Və buradan da səslənirəm bu videoda bu evi 69.900-ə çəkən şəxslərə. Gününüz uğurlu keçsin.